Azərbaycanda xüsusi karantin rejimi gücləndirilir. Aparatik qərargahdan verilən məlumatda bildirilir ki, 29 mart 00-dan etibarən xüsusi karantin rejimi dövründə xüsusi təyinatlı o cümlədən təcili tibbi yardım, qəza bərpa xilasedici, kənd təsərrüfatı, sosial xidmət məqsədli, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla rayonlar arası və şəhərlər arası nəqliyyat hərəkəti tam dayandırılsın. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun hüdudları daxilində hərəkət sərbəstdir. Sosial şəbəkələrdə yayılan videolardan da görünür ki, artıq polislər xüsusi rejimi elan etməkdədir. Dikkat! Dikkat!